Camaat bu maşını elə sevdi ki, tam 660 min ədəd satdılar. Elə belə deyil ha, tam yarım milyondan çox. Çinlilərdə Univeni bu qədər sevdiniz, ona görə 3-cü nəsil Univedə sevgiyə layiq əl gəzdirmişik dedilər. Özü də ki, Çanqanın Azərbaycandakı rəsmi distributorunda bu modeli 6 il və ya 250 min kilometr zəmanətlə satırlar. Adi əl gəzdirmək deyil ha, kuzovun 70%-dən çoxu yüksək möhkəmlikli poladdandır. Sevgiyə layiq toxunuşlar dedikdə A və B sütunları kvadrat metri düz 1500 tona dözən ştablanmış poladdan hazırlayıblar. Univenin ürəyi olan 1.5 litr Blue-Core həmin mühərrik var idi ha. İndi o yanacağı belə 500 bar təzyiqlə yanacağı toz halına salaraq vurur. Hətta indi fikir verdim ki, kapotun altına gücləndirilmiş konstruksiya elementi və səs izolyasiyanı unutmayıblar. Sevgi yalnız sağlamlıq və təhlükəsizlik deyil, həm də gözəllikdir deyib, üstünü qara, aşağısını isə qırmızı ediblər və aerodinamikanı artıran köpək balığı burnuna keçiblər. Sürtünmə əmsalı azalıb deyə küləyi mıx kimi yarır. İşıqlı loqo olan stopların üstündəki spoiler var ha, o bir dizayn elementi yox, aerodinamik elementidir və avtomobil sportkar kimi 180 km/saatda getdikdə onu 270 Newtonla yerə sıxır. Arxada difuzora isə 4 dənə poladdan hazırlanmış səs boğuzu qoyublar. Səsi isə ayrı söhbət. Gözəlliyi həm də rahatlıqdır deyə Çinlilərin yeni qanunu qapı qulpların ənənəvi hala gətirib. Lakin ən önəmlisi isə nəhəng 14.6 düymlük yeni bir ekranın gəlməsidir. Əslində əvvəlki də pis deyildi. Sadəcə Çinlilər Univeyə belə gözəl toxunuşlar eləyəndə yeni ekran qoymamağa açığı məncə utanıblar. Və məncə 360 dərəcəli kameradan yalnız belə ekrandan, belə avtomobildən isə yalnız belə interyerlə zövq ala bilər. 192 at güclü bu avtomobil elə şəhər içində avtomobil sürməkdən həzz almaq istəyənlərin seçimidir. Sağ olun.